Dedilər ki, sən təhlükəli və qəddar qadınsan. Bu sözlər saysız hesabsız mənəvi və fiziki işgəncələrə məruz qalmış, nəhayətində həbsə atılıb edam olunmuş Firdevsə aiddir. Real həyat hekayəsini qələmə alan Nəvəl Əl-Sadavi ərəb dünyasının Simone de Beauvoir adlandırılırdı. Müəllif Sıfır nöqtəsindəki qadın kitabını Firdevsin edamından əvvəlki gecə ondan aldığı müsahibə əsasında yazıb. Əsərdə Misirli qadının acı taleyi, sünnətə, məcburi nigaha və eləcə də təcavüzə məruz qalması göstərilib. Qadın həyatının kişilərdən asılı hala salınması, bir zülmdən digərinə keçməsi də təsvir olunub. Kitabı oxuyarkən anladım ki, insanları yargılamaq bu qədər asan, bu qədər qəddarcasına olurmuş. Qəddar olan Firdevs yox, din adı altında qurulan adət-ənənələri yeridən cəmiyyət və patriarxal sistem imiş. Təqdim edəcəyim kitablardan biri feminist yazar Cüneyl Mövludun Düşərgə romanıdır. O, Qarabağ müharibəsi nəticəsində çadır düşərgəsində 5 il yaşamağa məcbur olub və öz müşahidələrini qələmə alıb. Romanda Qarabağ müharibəsinin acı nəticələri, faciəvi insan taleləri təsvir olunub. Çadır düşərgələrinin məişəti və təsərrüfatı qadınların üzərində idi. Onlar hətta içməli su üçün belə növbəyə dayanmalı, kasıblıq şəraitində uşaqlarını böyütməli, öz problemlərini, çətinliklərini isə heç kimə bildirməməli idilər. Cüneyl Mövlud qadın və kişi təcrübələrinin nə qədər kəskin fərqləndiyini izah edir. Hətta belə çətin şəraitdə də mentalitet, adət-ənənələr qadınların həyatına öz təsirini göstərirdi. Onlar bəzən bu adətlər uğrunda öz sağlamlıqlarını da qurban verməli olurdular. Düşərgə romanı hər şeyini itirmiş insanların nəfəs kəsən hekayəsini balaca qızcığazın gözü ilə təsvir edir. Digər bölüşəcəyim kitab isə Qulluqçunun hekayəsi adlanır. O, Kanadalı ətraf mühit aktivisti Margaret Atwood tərəfindən yazılmış distopik bir kitab olmasına baxmayaraq, hər distopiya kimi özündə gerçəkliyi əks elətdirmişdi. Əsərdə qadınlarda, kişilərdə, yeni qurulmaqda olan mühafizəkar cəmiyyətin qurbanları olmuşdular. Bu distopik dünyada insanlara şəxsiyyət yox, obyekt kimi rəftar olunurdu. İnsanların sərt polis rejimi ilə idarə olunması, sistemə qarşı çıxanların digərlərinin gözü qarşısında ağır cəzalandırılması və öldürülməsi kitabda əks olunmuşdu. Qadınlar isə kişilərin çoxalmasına xidmət edən damazlıq rolunu oynayırdılar. Əsərin qəhrəmanı Ofred heç zaman qaydalara tabe olmur, özünün və digərlərinin xilası üçün daim mübarizə aparır. Kitabı oxuduqda təsirindən bir müddət çıxa bilməyəcəksiniz. Tövsiyə etdiyim daha bir kitab isə xeyriyyətçi maarifçi Həmidə Cavanşirin Xatirələrim kitabıdır. Kitab Cümhuriyyət dövründə Qarabağın vəziyyətini, Molla Nəsrəddin jurnalının Təbrizdəki nəşrini və Həmidə xanımın öz həyat fəaliyyətini əks etdirir. Həmidə xanıma təklif olunur ki, Mir Cəfər Bağırovun xalq qarşısında əvəzsiz xidmətlər göstərdiyini öz kitabında qeyd eləsin. Onun cavabı isə qəti olur. Mən görmədiyimi yaza bilmərəm. Bundan sonra kitabın çapına uzun müddət qadağa qoyulur. Əsərdə Həmidə xanım qızlarla oğlanların bir yerdə oxuması üçün məktəb təşkil edərkən nə qədər əziyyət çəkməsindən də danışır. O kitabda bir sıra siyasi prosesləri də təsvir etməyə çəkinmir. Bu, öz dövrü üçün böyük cəsarət nümunəsi idi.